Əbdülrəhim bəy Haqverdiyev. Yeni təbabət. Həmədan sərdarı Qarınqulu xan yeyicilikdə böyük şöhrət qazanmışdı. Nökərləri söylərdilər ki, xan bir toğlunu içalatı ilə, quyruğu ilə doğradıb, qovurtdurub tək yeyir və üstündən də bir güvəc turş qatıq içib, yıxılıb xorxaxor yatır. Hətta belə nağıl edirdilər, ətraf xanlardan onun kimi çox yeməkdə məşhur olanlar Həmədana gəlib xan ilə yeyişmə müsabiqəsi qurardılar və xan hamısını məğlub edib yola salardı. Bir dəfə Ətəbati Aliyədən Həmədana təzə bir axund təşrif gətirmişdi. Söz yox ki, axund sərdara salam verməyi vacibatdan bilib xanın qulluğuna müşərrəf oldu. Xan axunda lazimi nəvaziş və ehtiram göstərdikdən sonra sabahı gün axundu nahara təklif etdi. Axund kəmali məmnuniyyətlə sərdarın təklifini qəbul edib getdi. Sabahı günü xanın evində ziyafət üçün böyük hazırlıqlar görülməkdə idi. Bir yanda qoyun kəsilirdi, bir yanda toyuqlar kəsilirdi. Göyərti təmizləyən kim, badımcan təmizləyən kim, badam qabığı arıdanlar, qoz ləpəsi təmizləyənlər, soğan soyanlar, xülasə sərdarın aşpazxanası bir-birinə dəymişdi. Xan da əziz qonaqlarına müntəzir idi. Şəhərin üləması cəmiyyən dəvət olunmuşdular. Əlavə şəhərin əyanından Zındıqı dövlə, Sərsamil məmalik, Dumbulus səltənə, tacirbaşı Hacı Zeynəl Fasiqin həmçinin sərdarın ziyafətinə çağırılmışdılar. Günorta namazından sonra qonaqlar bir-bir gəlməyə başladılar. Hamıdan sonra axund cənabları məiyyətində 2 nəfər molla təşrif gətirdilər. Sərdar istiqbala çıxıb kəmali ehtiramla axundun qolundan yapışıb yemək otağına apardı və özü ilə bərabər əyləşdirdi. Həzərat hamısı ayağa qalxıb axunda təzim etdilər və axund əyləşdikdən sonra hər kəs öz yerində əyləşdi. Süfrə salındı, neçə növ şərbət süfrəyə düzüldü, dalınca xuruşlar bir-bir gətirilib qoyuldu. Şahbalıd müsəmması, badımcan müsəmması, fincan, çığırtma, axta xuruş, badamlı mütəncəm, səbzi qovurma, xülasə xuruşları saymaq ilə qutarmaz. Əl suyu verildikdən sonra otaq plov ətri ilə doldu. Dalınca müəttər zayfaran plov məcməyidə gətirildi və bir plov dağı sərdar ilə axundun qabağına qoyuldu. Axund əli ilə plova işarə edib dedi, Sərdar, bismillah. Buyuracaqsınız axund, xeyr, yol sizindir. Bu şəhərdə ən möhtərəm şəxs bu halda sizsiniz, buyuracaqsınız. Ərz edirəm ki, yol sizindir. Gəldiyiniz Kərbəlaya and olsun ki, sizdən qabaq plova əlimi də uzatmaram. Bu söz axundu tutdu. Qollarını çırmayıb plova hücumavər oldu. Hər bir şilləsində plovun bir yanı açılırdı. Xan 2 dəfə əlini uzadınca axund 5 loğma götürüb balaxəndəyə ötürürdü. Gah o xuruşdan, gah bu xuruşdan qarmalayıb plova qarışdırıb udurdu içəri. Gah şərbəti kasası ilə başına çəkirdi. Xan baxdı gördü ki, hərif əlinə keçibdir. Öz-özünə dedi, belə hərflərdən neçəsini yola vermişəm, indi isə bununla mübarizə edəcəyəm. Vurhavuru saldılar. Plov və xuruş bir yandan gəlib sərdar ilə axundun qabağına qoyulurdu və fövrən də nəcib mədələrə keçib orada qərar tuturdu. Bir qədər belə keçdikdən sonra xan əlini çəkib özünü məğlub elan etdi. Axund isə bundan sonra 5 adamın xörəyini yeyib dayandı. Qəhvə və qəlyandan sonra qonaqlar durub dağıldılar. Axund haman gecə Allahın rəhmətinə vasil oldu. Xan isə bərk xəstələnib yorğan döşəyə yıxıldı. Xanın arvadları, əqrəbası onun halətini ölümcül görüb həkim üçün adam göndərdilər. Həkim baxıb dedi ki, sərdar cənablarının xörəklərinin bir qədər artıq düşməsindən onda qəbuzət vaqe olub, imalə edilsə rəf olub gedər. Sərdar gözlərini açıb həzin səslə xəbər aldı. Həkim nə buyurur?
Deyir gərək imalə olunsun. Bu sözdən Sərdar qeyzə gəlib qışqırdı. Pədər suxtə, kimə imalə olunsun? Yoxsa istəyirsən bu saat atanı yandırım? Həkimin bədəninə titrətmə düşdü. Söylə pədər suxtə görüm kimə imalə? Həkim titrək səslə dedi. Mənə imalə, cənab Sərdar. Bu başqa danışıq oldu. Aparın həkimi ona imalə edin. Nökərlər həkimi aparıb yıxıb imalə elədilər. Təsadüfən Sərdar mərəzdən ayıldı və o saat fərraş başını çağırıb əmr etdi. Həkimi buradan bir yana buraxmayın, lazım olacaq. Belə də elədilər. Bir neçə gün keçdi. Bir sübh Sərdarın hərəmxanasının xacəbaşısı gəlib, baş əyib məyus dayandı. Xacəbaşı nə vaqe olub? Sərdar sağ olsun Firuzə xanımı axşamdan bir baş ağrısı tutub, səhərədək yata bilməyib. Firuzə xanımın başı ağrıyır, gedin həkimə imalə edin, sağalsın. Həkimə imalə Sərdarın sarayında böyük bir müalicə oldu. Hər kəs naxoşladısa, həkimə imalə etdilər. Belə ki, axırda yazıq həkim arıqlayıb çöpə döndü. Bir gündə Miraxur gəlib xəbər verdi ki, xanın çox istədiyi kürən atı bir sancı tutub. Hər nə edirlərsə karigir olmur. Xan hirslənib dedi, məlun uşağı korsunuz, həkimi gözünüz görmürmü? Bəs o pədər sıxda burada müftə çörək yeyəcək, gedin bu saat həkimə imalə edin, yoxsa at ölsə hamınızı qıraram. Miraxur baş əyib ərz etdi. Sərdar sağ olsun, həkimə axşamdan indiyədək 8 imalə etmişik, atın sancısına bir mərrə təfavüt eləmir. 9-cu imalədə həkim öldü, indi qalmışıq məəttəl. Niyə məəttəl qalırsınız? Şəhərin həkimi qurtarıb, gedin bu saat axtarın bir nəfər kök, davamlı həkim tapın gətirin. Bu ölən axmaq oğlunda can nə gəzirdi 9 imaləyə davam gətirəydi. De dayanmayın, pədər suxtələr, gedin. Fərraşlar həkim dalınca şəhərə dağıldılar. Xan isə Miraxur ilə bir yerdə tövliyə atın yanına getdi.